Masallı sakinleri Böyük Vətən Muharibəsi qazisini böyük coşğu ilə qarşılayıblar. Sentyabrın 28-də Cəbrayıl rayonu istiqamətində gedən döyüşlər zamanı igid tankçılarımızdan olan Pərvin Həsənov qəlpə yaraları alaraq sol qolunu itirib. Xəstəxanada müalicə olunan cəsur döyüşçümüz sağalaraq doğulduğu Xırmandalı kəndinə qayıdıb. Kənd sakinləri, böyükdən kiçiyə hamı Pərvini böyük sevgi və vətənpərvərlik şüarları ilə qarşılayıblar. İki oğlum cəbhədə idi. İkisi də tankçıdır. Biri qazi olub gəlib, biri də tankçıdır, tank komandiridir. Mən fəxr edirəm, belə övladlarımız var. Lazım olsa bu oğlumu da göndərməyə hazıram. Tək vətən sağ olsun, prezidentimiz sağ olsun. Bütün cavanlarımız sağ salamat ailəsinin, balaların üstünə qayıtsın, bizim də balalarımız. Amin. Fəxr eləyirik hamımız, analarımız. Şəhidlər Allah rəhmət eləsin, qalanlar az şəfa versin. Sağ salamat torpağımız alınacaq da Allah qoysa. Bayrağı uca yerdə sancacaqlar. Qeyd edək ki, müddətdən artıq hərbi xidmət qulluqçusu Pərvin Həsənov bu il sentyabrın əvvəllərində Moskva şəhərində təşkil olunan Beynəlxalq Ordu Oyunları 2020 yarışlarının tank biatlonu müsabiqəsində uğurla iştirak edib. O, fərdi kateqoriyada ikinci yerə çıxıb. Komanda yarışında isə Azərbaycan tankçıları final mərhələsinə yüksəlib. 30 yaşlı Pərvinlə birgə müsabiqədə böyük qardaşı Amit Həsənov da yarışıb. İki qardaş biatlonda olduğu kimi cəbhə bölgəsində də qəhrəmanca mübarizə aparıblar. Qələbə bizimlədir. Tural Kərimov, Rövşən Əzimov, İlahə Vəliyeva, APATV.